Carnegie Mellon Universitetinin araşdırmaçıları illərdir ilan robotlarının boruların üstünə və ağaclara dırmanmalarını sınaqdan keçirirlər. Onların robotu tədricən mühərrikli modula çevrilib. Hər bir hissənin öz prosessoru var və müxtəlif konfiqurasiyalara tətbiq etmək olar. Misal üçün, ilan canavar adlanan bu 6 ayaqlı həşərat cihaz kimi. Hovi Chosset Carnegie Mellon Robot İnstitutunun professorudur. Biz modulları çox asanlıqla birləşdirsək də, bunun işləməsi üçün başlığın altında çox şey baş verir. Başlığın altında baş verənlər çox maraqlıdır. Modullar robotun hərəkətini koordinasiya etmək üçün bir-birləri ilə əlaqə qururlar. Sonuncu modulda ayaqlar yerinə təkər yerləşdirilib. Bu, robota düz yerlərdə daha sürətlə hərəkət etməyə icazə verir. Modulları ətrafa nəzarət etmək üçün kamerada quraşdırmaq olar. Master və Gull sistemi adlanan digər özəllik isə istifadəçiyə ikiz robota eyni hərəkəti uzaqdan idarə etməklə gördürmək olar. Chosset deyir ki, robot real həyatda təcrübə üçün hazırdır. Bu robot çox istifadəlidir. Robotu götürüb ata bilərsiniz, o işləyəcək, vura bilərsiniz, o yenə də işləyəcək. Modul robot qolu fərqli işlər üçün proqramlaşdırıla bilər. Məsələn, əlil adamı yedirtmək. Tədqiqatçılar hazırda ayaq təzyiqini hiss edən tank kimi tırtıllara malik olacaq digər modullar üzərində işləyirlər. Washingtondan Anar Fərəcov, Amerikanın səsi.